Salam. Bu videoda fiqurlarla bağlı bir məntiq sualının izahlı həllini verək. Sual belədir. Aşağıdakı şəkillərə əsasən qanun uyğunluğu müəyyən edin və uyğun variantı seçin. Suala baxaq görək nədən bəhs edir və bizdən nə cavabı gözlənilir. Deməli bizdən 4 şəkil verilib, 4 müxtəlif fiqur. Dairə, kvadrat, üçbucaq və digər bir kvadrat və ya düzbucaqlı. Baxırıq ki, analiz edirik ki, dairə fiquru 4 bərabər hissəyə bölünüb və onun bir hissəsi ayrılıb qara rənglə. Kvadrata baxırıq, o da 4 hissəyə bölünüb və bir pay ayrılıb. Üçbucaqda da baxırıq ki, fiqur 6 bərabər hissəyə bölünüb və bir pay, 6-da biri ayrılıb, qaralanıb. Yəni, 4-cü fiqurda isə fiqur 8 hissəyə bölünüb. 4-ü ağdı, 4-ü qara, yəni qaralar seçilibsə yarısını ayırıb. Bu 4 rəqəm bizə nə verir? Bu 4 rəqəmi bir-biri ilə müqayisə etsək, görərik ki, sonuncu fiqurda ayrılan hissə birinci və ikincidə ayrılanın 2 qatıdır və üçüncü fiqurda ayrılanın isə 3 qatıdır. Bu 4 rəqəmə uyğun aşağıdakı variantlardan hansı düz gəlir? Baxırıq ki, B variantı bizim dediyimizə uyğundur. 9, 9, 6 və 18. Bu variant əsasən bizim vahidimiz olur 36, yəni hər bir fiquru bir vahid qəbul eləsək 36-ya uyğun. Onun 4-də biri 9 edir. Kvadrata uyğun vahid, kvadrata vahid 36 kimi baxsaq 4-də biri 9, 3 bucağa vahid 36 kimi baxsaq 6-də biri 6 və sonuncu 36-nın yarısı 18-dir. Belə. Deməli cavab B variantıdır.